Sizə insan genetikası və tibb elmi haqqında məlumat verəcəm. 10-cu sinif dərslikdədir bu mövzu. Gəlin baxaq görək insanın genetikasında baş verən bu xəstəliklər hansılardır və bu xəstəliklərin hansı əlamətləri var. Genetikada ən vacib mövzulardan da biri bu hissədir. Diqqətli olaq. Biz bilirik ki, bizdə autosom xromosomlar var və resessiv xromosomlar var. Bəzi xəstəliklər var ki, autosomda iri dominant əlamətlərlə irsən nəsrə ötürülür. Bəzi xəstəliklər isə autosom resessiv tipli olaraq irsən nəslə ötürülür. Məsəl üçün, autosom dominant əlamətlər olan Marfan sindromu, polidaktiliyanı göstərə bilərik. Autosom resessiv ötürülən isə albinizm, fenilketonuriyanı misal göstərə bilərik. Hər ikisini burada əzbər bilməliyik. Həmin Marfan sindromudur, həm də albinizmdir, fenilketonuriya polidaktiliyadır, gen xəstəliklərinə aid edilir. Yəni genlərdə baş verən xəstəliklərdə autosom resessiv və autosom dominant. Və burada xromosom mutasiyaları haqqında məlumat verəcəm. Xromosom mutasiyaları biz bilirik ki, xromosomun strukturunda baş verən dəyişkənliklər ilə əlaqədardır. Məsəl üçün, xromosomun 5-ci xromosom cütünün, diqqətli olaq, hər birini kitabda qeyd olunub, 5-ci xromosom hissəsinin itkisi zamanı insanda Lejen sindromu və yaxud da pişik çıxırtısı deyilən xəstəlik əmələ gəlir. Və yaxud da xromosomun hər hansı bir hissəsinin sahəsinin 180 dərəcə çevrilməsidir. Yəni, xromosomlar bu cür yerləşirsə, böyük B, böyük B, böyük C, böyük Y, misal üçün deyirəm. Və burada Y ilə B-nin yeri dəyişirsə, 180 dərəcə yerinin dəyişməsi bəzi leykoz xəstəliklərinin də əmələ gətirməsinə səbəb olur. Deməli, xromosom mutasiyasına aid edildi Lejen sindromu və pişik çıxırtısı. Digərləri genom mutasiyalarıdır ki, genom mutasiyası biz bilirdik ki, xromosomda bir nüvədə olan, yəni onun xromosomlarının cəminin bir vahid artıq olması və yaxud da bir vahid az olmasıdır. Genom mutasiyalarına aid edilir Down sindromu, Edward sindromu, Patau sindromunu misal göstərə bilərik. Və əzbər bilməliyik ki, Down sindromu 21-ci cüt autosom xromosomlar zamanı bir ədəd xromosom sayının artıq olmasıdır. Autosom xromosomlarının deyirəm, cinsiyyət xromosomları deyil. Patau sindromu da 13-cü cüt xromosom sayının, Edward sindromunda 18-ci cütündə bir ədəd autosom xromosomunun sayının artıq olmasıdır. Ona görə Down sindromlarının biz somatik yazsaq 2-yə bərabərdir 47-yə. Bunu necə yazarıq? Autosom xromosomlarının sayını 45 üstə gələk qadında XX-dir, kişilərdə isə 45 plus XY-dir. Bunu yazılışını yadınızda saxlayın, əzbər bilin. Autosom xromosomlar 45 ədəddir. Down sindromlu həm kişidə, həm də qadında. Bu Patau sindromunda da bu cür yazılış yaza bilərik, Edward sindromunda da. Və testlərə düşür ki, məsəl üçün, Patau sindromunda autosom xromosomların sayı nə qədərdir? Təbii ki, 45 ədəd ola bilər. Daha sonra biz dedik ki, bunlar autosom xromosomların artığı ilə baş verən genom mutasiyalarıdır. Biri də var ki, genom mutasiyalarına cinsi xromosomlarda hər hansı birinin artıq olması və yaxud da əskik olmasıdır. Məsəl üçün, artıq olması ilə kişilərdə X xromosomunun birinin artıq olması Klinefelter sindromunu əmələ gətirir. Və Klinefelter sindromu da 2-yə bərabərdir 47 xromosom dəstinə malik olur. Burada autosom xromosomlarının sayını tapsaq, biz necə eləyərik? Yenə insanda normalda olduğu kimi 44-dür. Sadəcə cinsiyyət xromosomunun birinin, X-in birinin artıq olur. Və sual ola bilər ki, Klinefelter sindromunda autosom xromosomların sayı nə qədərdir? 44 ədəd. Cinsiyyət xromosomlarının sayı nə qədərdir bir somatik hüceyrəsində? 3 ədəd. Normalda 2-yə bərabərdir 47-yə. Bunları qeydinizi götürün. Biri də var ki, Şersevski sindromudur ki, bir ədəd X xromosomunun əksik olması. Şersevski trimerində isə somatik hüceyrəsinin xromosom dəsti 2-yə bərabərdir 45-ə. Autosom xromosomu normalda insanda olduğu kimi 44 üstə gəlir, bir ədəd yalnız X xromosomu yazarıq.
Və bu xromosomlar gendən mutasiyalarına aid edilir. Down sindromu, Pato sindromu, Edward sindromu, Şersevski-Terner sindromu və Klinefelter sindromunu misal göstərə bilərik. Down sindromunun əlamətlərini də bilməliyik ki, dedik ki, 21 xromosom sayının artıq olması, əlamətləri sifət yastı, göz yarıqları dar, dolları qısa, boyları kiçik və kəm ağıllı olurlar. Şersevski-Ternerində isə 23-cü cüt xromosomun bir vahid azalması. Biz bilirik ki 22 cüt bizdə atosom xromosomlardır. 22-ci cütdə qutarır atosom xromosomlar. 23, 24, 25-ci cütlər başlayır cinsiyyət xromosomlar və 23-cü cüt xromosomda bir vahid nədir? X xromosomunun əskik olmasıdır ki, onların cinsiyyət vəzləri zəif inkişaf edir, boyları qısa olur, qulaqları normadan aşağıda yerləşir, boyun əzələləri çiyninə qədər genişlənmiş vəziyyətdə olur. Diqqətli olaq və bu şəkillərə də hər birinə baxaq. Pato sindromun əlamətlərini bizdən soruşula bilər testdə. Göz almasında, kəllənin beyin və üst şöbələrində qüsurların yaranması, ürək kameralarının ara kəsmələrində qüsurlar, böyrəklər, bağırsaq, daxili cinsiyyət üzvlərində çatışmazlıqlar məhz bu Pato sindromuna aiddir ki, və bunlar bir ildən artıq çox yaşaya bilmirlər. Yenə deyirəm, ürək kameraları aralarında ara kəsmələr, böyrək və bağırsaq və daxili cinsiyyət üzvlərində çatışmazlıqlardır. Və tibbdə genetikanın insan genetikası zamanı indi elm texnika inkişaf etdikdə zamanı biz bilirdik ki, bir çox üsullar var idi. Genealoji üsul, əkizlik üsulu, biokimyəvi, sitogenetik üsuldur. Hamiləlik dövründə biokimyəvi və sitogenetik üsuldan istifadə edərək amino sintez müayinəsi aparılır ki, həmin doğulacaq uşaqda Down sindromudursa, Down sindromunun diaqnozu qoyulur və yaxud da talasemiya xəstəliyi, orakvari hüceyrə anemiyası varsa, bu kimi xəstəliklərin ilk əvvəldən analizi nəticəsində diaqnozunu qoya bilərik. Davam edirik gen xəstəlikləri. Gen xəstəlikləri hal-hazırda 400-dən çox gen xəstəlikləri vardır ki, həmin bu gen xəstəlikləri gen mutasiyaları nəticəsində yaranır. Gen mutasiyalarının başqa bir adı da nöqtəvi mutasiyaları idi ki, DNT molekulunda baş verən dəyişkənliklər gen mutasiyaları adlanırdı və yaxud da nöqtəvi mutasiyalar. Məsəl üçün, gen mutasiyalarına, xəstəliklərinə biz çoxunu deyə bilərik. Resessiv olan gen mutasiyalarına, məsəl üçün, hemofiliyanı, daltonizmni, şizofreniyanı, anadan gəlmə şkarlıq xəstəliyini, şəkərli diabeti deyə bilərik. Dominant mutasiyalara, məsəl üçün, gözün boynuş qişasının degenerasiyasını, polidaktiliyanı, Marfan sindromunu, bunların hamısı genlərdə baş verən xəstəliklərdir. Sonra əzələ atrofiyasını deyə bilərik ki, X xromosomunda hər hansı bir genin funksiyasını itirməsidir. Talasemiyadır, albinizmdir, daltonizmdir. Bu kimi xəstəliklər genlərdə baş verən xəstəliklərdir. Bəzən də olur ki, maddələr mübadiləsi nəticəsində yaranan gen xəstəlikləri. Bunlara karbohidrat mübadiləsinin pozulması nəticəsində yaranan xəstəlikləri misal göstərə. Məsəl üçün, Tay-Sachs bunları əzbər bilməliyik. Karbohidrat mübadiləsinin pozulması nəticəsində yaranan Tay-Sachs xəstəliyinin əlamətləri. Hansı xəstəliklərin əlamətləri var? Gözün milyen qişasının dağılması, əqli zəiflik, hərəkət koordinasiyasının itməsi, tam hərəkətsiz, bəzi orqanlarda çatışmamazlıqdır. Deməli, əsas gözün milyen qişasını yadınızda saxlayın. Milyen qişasının dağılması, əqli zəiflik, hərəkətlə əlaqəli olan hərəkət, bir də milyen qişası. Tay-Sachs xəstəliklərinin xüsusiyyətləridir. Lipid mübadiləsinin pozulması nəticəsində yaranan xəstəliklər də iki qrupa bölünür. Mübadilənin pozulması nəticəsində yaranan məhsullar hüceyrə daxilində və yaxud da qanda toplanması ilə yaranan xəstəliklər, bir də lipid mübadiləsinin pozulması nəticəsində sinir sistemində yaranan xəstəliklər. Deməli, iki cür olur. Biri var sinir sistemində yaranan xəstəliklər, digəri isə qanda və toxumalarda toplanan zərərli maddələr hesabına yaranan lipid mübadiləsidir. Amin turşularının mübadiləsinin pozulması gen xəstəliklər içərisində ən geniş yayılanıdır. Biz bilirik ki, 100-dən çox xəstəliklər vardır ki, 100-dən çox gen amin turşuları mübadiləsinin pozulması nəticəsində yaranan gen xəstəlikləridir. Daha sonra bunlara misal göstərmək olar. Fenilketonuriyanı və trizonomiyanı misal göstərə bilərik. Əlavə yadınızda qalıbsa 10-cu sinifdə demişdik ki, triptofandır, lizindir, daha sonra triptofan
triptofan, lizin, histin bunların amin turşularının çatışmamazlığı nəticəsində yaranan xəstəliklər. Triptofanın çatışmamazlığı insan ciddi arıqlamağa səbəb olur. Lizinin çatışmamazlığı insanda ürək bulanma, baş gicəllənməyə səbəb olur. Histinin amin turşusunun çatışmamazlığı isə qanda hemoqlobinin miqdarının azalmasına səbəb ola bilər. Digərləri isə əzbər, fenilketonuriya, trizonomiya, amin turşu mübadiləsi nəticəsində yaranan xəstəliklərdir. Vitamin mübadiləsinin pozulması nəticəsində yaranan xəstəliklərə homosisturiya xəstəliyi deyilir. İndi təzə kitablarda az məlumat verilib. Homosisturiya zamanı da bizim sinir sistemimizlə əlaqəli olan xəstəliklərdir. Damar mənşəli tromblar əmələ gəlir. Gözün büllurunda qüsurlar meydana çıxır. Bayaq Tay-Sachs xəstəliyində dedik ki, gözün milyen qişasında qüsurlar meydana çıxırdı. Tay-Sachs xəstəliyində gözün büllurunda qüsurlar meydana çıxır vitamin çatışmamazlığı nəticəsində. Damar mənşəli tromblar əmələ gəlir, mərkəzi sinir sistemi zədələnir. Bu qədər. Digər isə mutasiya tipləri, gen mutasiyaları, xromosom və genom mutasiyalarını da bildik və bu xəstəliklər haqqında da mən sizə PDF atacağım. Genotip tam bir sistemdir. Bu nə deməkdir? Ümumiyyətlə bir neçə qeyri-allergenlər bir əlamətin inkişaf etməsi zamanı bir neçə qeyri-allergenlərin nəticəsində bir əlamət inkişaf edir ki, bunlar qeyri-allergenlərin qarşılıqlı təsiri qanunu və yaxud da epistaz adlanır. Bundan əlavə olaraq epistaz, komplementarlıq və polimeriya kimi qeyri-allergenlərə aid olan müxtəlif növ çarpazlaşmalar vardır. Bizə ən çox lazım olan bu çarpazlaşmalardan, bax, birinci testlərdə ən çox bizə lazım olan epistaz təsirdir. Epistaz təsir nədir? Qeyri-allergenlərdən biri o biri genin təzahür etməsini zəiflədir. Yəni, bir gen digər genin üzə çıxmasını zəiflədir, onun qarşısını alır. Bu cür qarşılıqlı təsir epistaz adlanır. Məsəl üçün, adadovşanlarda tükün rənginin irsən keçməsi misalını göstərə bilərik ki, və böyük C tükdə pigmentin olmasını, kiçik C isə tükdə pigmentin olmamasını göstərir. Böyük A həmən bu C-də olan pigmentin nəsil boyunca yayılmasının qarşısını alır. Kiçik A isə ümumiyyətlə təsir etmir. Pigmentin tük boyunca yayılmasına təsir etmir. Və burada əsas diqqət yetirməli olduğumuz testlərdə hardakı böyük C, böyük A hər ikisi bir yerdə varsa, bozada dovşanlar əmələ gəlir. Kiçik C, kiçik A'lar bir yerdədirsə, ağada dovşanlar əmələ gəlir. Kiçik A'lar bir yerdədirsə, qara dovşanlar əmələ gəlir. Və bu çarpazlaşma nəticəsində iki heterozigot bozada dovşanlarının bir-biri ilə çarpazlaşması nəticəsində 16 fərd alınır. Bu 16 fərddən fenotip alınır. 3 ədəd fenotip, həqiqətən də boz, şəkildə də görürük, boz, qara və ağ fenotip fərdlər alınır. Və fenotipə görə parçalanma necə olur? 9 ədəd boz, saysanız 9 ədəd boz, daha sonra 3 ədəd qara, 4 ədəd ağ fərdlər alınır. Genotipə görə parçalanma isə 9 ədəddir. Bu isə yenə Mendeldə olduğu kimidir. 1 dənə 4, 4 dənə 2, 4 dənə 1-ə nisbətində parçalanma baş verə bilər. Adadovşanlarda deməli neçə fenotip qrup alındı? 3 fenotip qrup alındı. Neçə genotip qrup alındı? Deyir ki, 9 ədəd genotip qrup alındı. Burada da adadovşanlar verilib. Bax burada indi gəlin baxaq epistazın burada yazılışı yenə verilib. Qeyri-allergenlərdən bir genin təsirinin gücünü zəiflədə bilməsidir. Əgər sizdə boz adadovşanların genotipini soruşsa, genotipini 4 genotipi var. Əzbərləməyə ehtiyac yoxdur. Bunları özümüz yaza bilməliyik. 4 dənə genotipdir. Yəni, bəli. Əgər qaraların genotipini göstərsə 2 genotip əmələ gətirir, ağlar isə 3 genotip əmələ gətirir. Bunun ikisi heterozigotdur, biri kiçiyə, digəri isə homozigot vəziyyətdə olur. Yenə deyirəm,
ada dovşanlara diqqət yetirək, əsas çarpazlaşmada genotipi oxuya bilsək, biz fenotipləri rahatlıqla müəyyən edə bilərik. Yəni boz ada dovşanın biz genotipinə baxıb müəyyən eləyə bilsək və yaxud da ağ ada dovşanların, qara ada dovşanların epistazı tapmaq çox rahat olar. Ən çox da testlərdə epistazdan istifadə olunur. Digər təsir komplementarlıq təsirdir ki, bir əlamət qeyri-allergenlərlə idarə olunur. Yəni harada dominant əlamətlər varsa, böyük A, böyük B varsa, yeni bir valideyn formada olmayan yeni bir əlamət üzə çıxır. Əgər bitkinin genotipində çiçəyin rəngini dominant ki, yalnız bir aller cütündə olarsa ağ rəngli, hər iki aller cütündə olarsa qırmızı rənglidir. Yəni diqqətli olun. Harda təkcə A varsa ağ rəngdə olacaq, harda və yaxud da yalnız B varsa yenə ağ rəngli olacaq. Amma A və B bir yerdədirsə qırmızı genotip əmələ gəlir. Ona görə də komplementarlıq təsirində 2 dənə fenotip qrup alınır, 9 dənə genotip qrup alınır. Bax, diqqətli olaq, qırmızı və ağ genotiplər alınır. Qırmızının genotipi 4 ədəd genotipi var. Nəyə bax, diqqətli olun, dediyimizin öz əksini tapır. Haradakı böyük A, böyük B bir yerdədir, yalnız qırmızı alınacaqdır. Haradakı böyük ya A ola bilər, ya B ola bilər ki, bu zaman isə baxın ya A ya B ola bilər ki, bu zaman isə ağ genotipli fərdlər alınır. Deməli, bəzən də testlərdə düşür, genotiplə fenotip arasındakı fərq 7-yə bərabərdirsə, bu komplementarlıq təsirə aiddir. Yəni 2 dənə fenotip qrup alınır, 9 ədəd genotip qrup alınmış olar. Digər təsir polimeriya təsirdir ki, polimeriyada bir əlamətin inkişafını yeni fenotip yaranan bir neçə genin tənzimlənməsidir. Məsəl üçün, polimeriya insanda qan qruplarını da misal göstərə bilərik, dərinin rəngini göstərə bilərik ki, insanın dərisinin rəngi 4 cüt qeyri-allergenlərlə idarə olunur. Meydana çıxmasında qeyri-allergenlərin qarşılıqlı təsirinə əsaslanır. Məsəl üçün, dominant allellərin miqdarından asılıdır. Yəni, dominant əlamət nə qədər çoxdur, orada allellərin üzə çıxması ehtimalı da 1-ə qədər çoxdur. İnsanda da dərinin rəngi 4 cüt qeyri-allergenlərlə müəyyən olunur. Polimeriyadan başqa bir genlərin çoxcəhətli təsiri var ki, pleiotropiya adlanır. Pleiotropiya nədir? Nisbətli dəyişkənlik zamanı bəzi canlılarda olan əlamətlərin bir-birinə təsir edən genlərdir. Yəni biz dedik ki, bir genin bir neçə əlamətə təsir göstərməsi genlərin çoxcəhətli təsiri və yaxud da pleiotropiya adlanır. Pleiotropiyada yenə misal göstərə bilərik ki, məsəl üçün insanda qan qruplarını göstərə bilərik. Daha sonra misal göstərə bilərik bitkilərdə qırmızı çiçəkliyi. Qırmızı çiçək varsa onların gövdə və yarpaqlarında da qırmızı pigment var. Daha sonra heyvanlarda boynun uzunluğu, ətrafların uzun olması. Dedik ki, quşlarda ayaqlarında lələklər varsa, barmaqları arasında üzmə pərdəsinin olması, itdə tüksüzlük olması, həmən onların dişlərinin zəif inkişaf etməsi ilə əlaqədirdir ki, bu da pleiotropiya adlanır ki, bir genin bir neçə əlamətə təsir etməsidir. Qan qrupları haqqında yəqin ki, biz əvvəldən yadımızdadır. Məsəl üçün, birinci çalışmada ana 4-cü qan qrupuna, ata ikinci heterozigot qan qrupuna malikdirsə, nəslin genotip və fenotiplərini müəyyən edin. Biz bilirik ki, 4-cü qan qrupu yalnız heterozigot vəziyyətdədir. İkinci qan qrupu isə həm homozigot vəziyyətdə, həm heterozigot vəziyyətdədir. Bizdə də heterozigot vəziyyətdə dediyinə görə bu cürdür. Alınır böyük sıfır, ikinci qan qrupu, A, B, bir də B0 alınır. Bu çarpazlaşma nəticəsində alınır ikinci qan qrupu, ikinci qan qrupu, üçüncü qan qrupu və dördüncü qan qrupu alınmış olar. Bu çalışmalara da burada baxarıq. Boz ada dovşanı ilə boz rəngli ada dovşanı neçə faizi ağ dovşanlar təşkil edər. Bu qədər zəhmət olmasa bunların hər birinə xəstəliklərin əlamətinə, hansı xəstəliklərdə autosom xromosomların sayı nə qədərdir və yaxud da cinsiyyət xromosomların sayı nə qədərdir, hər birinə baxa bilərik.